Salam aziz dostlar, ben bu günler sizi yine belə bir zamanlayıcı relədən danışmaq istəyirəm. Yəni ki, belə deyək də, bu Schneider firmasına gedən, maqnit işə salıcısına gedən bir zaman rəlisidir. Schneider'in bu maqnit işə salıcısının bir özəlliyi budur ki, bunun üst qırışqası çıxır. Buna həm köməkçi kontaktlar taxmaq olur, həm də bax, bu cür müasir şiklərdə yığılan zaman rəlisidir. Sadəcə olaraq, yəni ki, bizim əlimizdə olan bu maksimum dəqiqəsi 3 saniyədir. Yəni zaman relələri fərqli-fərqli olur. Yəni ki, bu zaman relədən ancaq belə deyək də Star Delta sxemini yığmaq üçün böyük kömək bizə gələ bilər. Bax, misal üçün bu şitdə belə bir Star Delta'nın sxemidir bu. Bax, burada zaman reləsindən istifadə ediblər. Bax, bu cür. Yəni, bu 10 saniyəlik, yəni 6 dəqiqəlikdir. Yəni ki, bu. Yəni, burada bunu ayarlamaq vaxtı böyükdür. Ancaq bu cür müasir zaman relələrində, yəni budur, yəni ki bu. Yəni bunun üzərində heç bir belə götürək. Bunun içində vakumlu paplavok var. Paplavok, yəni ki dala-qabağa getməklə bunu ayarlayır. Montaj qismi də belə deyək də buna. Baxın, yəni biz bir lampa bağlamışıq buna. Maqnit işə salıcı qoşulanda bunun yəni ki açıq kontaktı bağlı olur. Kesir lampanı yandırır. Yəni sadədir. Yəni bunun üzərində ancaq yəni ki bunda bunun yəni ki bu zaman relilərinin yəni içində plata olduğu üçün bunun katışkası var. Yəni A1, A2 ayaqları var. Ancaq bunda isə yəni ki bunda açıq və bağlı kontakt var bunda. Bu yəni maqnit işə salıcı işə qoşulanda kənardakı nəsə bir işlədicini, qırağdakı maqnit işə salıcını qoşmaq üçün biz açıq və bağlı kontaktlarından bunu istifadə edə bilirik. Bax, bu cür qoşmuşuq biz buna. Bax, belə bir şey düzəltmişəm. Yəni maqnit işə salıcının qoşacağım işə bunun açıq kontaktından lampaya bir dənə şey vermişəm. Faza verəcək yoxşu. Qoşaq baxaq görək. Yəni ki bu necə olacaq? Gördüyünüz kimi qoşuldu. 3 saniyədən sonra yandı. Bir də papro bilək. Yəni burada bunun biz bax bunun şey fırlanmağına bax fırladırıq bunu. Fırladı, fırladı. Bunu maksimum həddə gətirək. Bax, burada bunun şeyi var. Yəni fikir verə bilərsiniz. Tam göstərə bilmirəm. Bax, burada bunun çevricisinin şey, xətti var. Bilirsən ki, bu çoxaltmaq, azaltmaq olur. Bayaqlar zamanı az idi bunun. Bir dəqiqə təkərini çəkirəm deyə maksimum həddə qoydum. Baxın, burada belə bir bunun stavkası yeri var. Bax, belə bir yeri. Maksimum yeridir. Bu üzərində də gördüyünüz kimi mənfi müsbət var. Mən bunu maksimum həddə qoydum. Maksimum həddə qoydum. Yəni tam 3 saniyəyə qoydum. İndi bir dənə qoşaq. Baxaq görüm. Necə olacaq? Gördünüz, maqnit işə salıcı qoşuldu. Karoci belə götürəkdən 3 saniyə deyil, 5 saniyədən sonra bu şey qoşur. Yəni neysə nəsə bir maqnit işə salıcı neysə bir qoşa bilər. Bu yəni ki bizim Star Delta sxemlərində bu bizim zamanlayıcı relé bizim köməyimizə çata bilər. Yəni bildiyimiz kimi bu zaman reləsi kimi bunun ADN katışkası, platası yoxdur. Sadəcə olaraq maqnit işə salıcı qoşulur. Maqnit işə salıcı qoşulandan sonra da yəni bu o içində vakum paplavok var. O çəkməklə qırağdakı işlədicini qoşa bilir. Bu qədər. Yəni ki müasir yeni texnikalar olduqca, yeni avadanlıqlar olduqca çalışırıq ki, sizə çəkib göstərək ki, siz də bundan faydalana bilərsiniz.